tülkü ilə dovşan. Meşənin dərinliyində bir tülkü var idi. Gözləri parlaq, qurd kimi, zəkası dar idi. Dovşanı gördü bir gün, qaçırdı yavaşca, ovunu tutmaq istəyirdi səssizcə. Dovşan isə qaça-qaçda ustadır, sürətli, tülkünün niyyəti çox idi cizli. Bir gün səni tutacağım, dedi gülərək, dovşan isə qaçdı göylərə yüksələrək. Amma dovşan ağıllı bilir yolları, qaçdı qıvrılaraq, keçdi təpələri. Tülkü baxdı arxadan, gözlədi fürsəti, ancaq dovşanın sındırmadı hiləsi. Belə keçdi günlər, illər axdı, tülkü dovşanı tutmaqdan vaz keçmədi. Amma dost oldular bir gün, heç gözləmədik. İndi isə oynayırlar birlikdə. Bəs nədir? Tülkü ilə dovşan düşmən deyirlər. Meşədə dostluq etdilər, bitdi hilələr.